Qulançar yığan şəxs minaya düşüb. Hadisə Ağdərə rayonunun Suqovuşan kənd ərazisində qeydə alınıb. Belə ki, kənd sakini 44 yaşlı Mahir Məhərrəmov iş yerinin yaxınlığında gəzərkən təyin olunmuş ərazidən kənara çıxıb. Nəticədə o minaya düşüb. Suqovuşanda oluruq, Suqovuşan sakiniyik. Orada da işləyirik, həm qardaşımdır, həm iş yoldaşımdır. Bir vaxtı gəzə-gəzə çıxıb dağın üstünə, dağın ətəyinə biraz çıxıb oradan ayında düşüb minaya. Suqovuşan ərazisində düşübdü. İş yerimizdən biraz yuxarı olaraq orada düşdü. Pastanın yanına gedib gəldiyimiz yerdir. Yəni heç ağlımız kəsməzdi ki, orada gedə minaya düşə. Elə addımını deyir bir qırağa deyir yoldan qırağa çıxan kimi deyir düşdüm deyir minaya. Deyir pastanın yanına gedib gəldiyi yolda bilməzdim bir orada min olduğunu. Xəsarət alan şəxs Tərtər rayon mərkəzi xəstəxanasından Bərdə rayon mərkəzi xəstəxanasına təxliyə olunub. Sağ ayaq aşıq baldır oynağının travmatik amputasiyası diaqnozu təyin olunan pasiyent üzərində əməliyyat icra olunub. Vəziyyəti ağır qiymətləndirilən şəxsin müalicəsi hazırda davam etdirilir. Faktla bağlı Tərtər rayon prokurorluğunda araşdırma aparılır. Daşqın Abdullayev, Nərmin Məmmədhəsənli, Xəzər xəbər.